Salam, mən açmış. Salam baba. Məktəbə niyə getməmsən qadan qalım? Baba, direktor məni məktəbdən çıxardı. Niyə ay bala? Baba, məktəbin pəncərəsini qırdım, dedi. Bəs get atan, babanı ya çağır məktəbə, mən də çağırmadım, məni məktəbdən çıxartdı. Pux yedi, adı nədir? Baba, Cəbrayıl müəllim. İndi gedək onu Cəbrayıl dalını dağıdacam, hə? Get şübhərmə görüm. Kimdir, gəlsin içəri. Salam bala. Salam ağsaqqal. Bala, bunu məktəbdən niyə çıxartmısan bu uşağı? Ağsaqqal, məktəbin Ağsaqqalın da ağzını sikim, sənin də ağzını sikim. Götür, tutqalı sütundan verərəm ağzına. Uşağı məktəbdən niyə çıxartmısan? Ağsaqqal, biraz mərifətiniz, qanacağınız olsun. Bura məktəbdir, direktor otağıdır. Müəllim girir, tələbə girir. Soxum sənin də ağzına, müəllimin də ağzına, osuraq. Tez o uşağı yaz məktəbə. Ağsaqqal, səs eləmini indi yazıram da. Bala, adın nədir? Rəsulov Musa. Rəsulov Musa. Ağsaqqal, apar sabahdan gələk. Sənin ağzına soxum, nə sabah, elə bu gündən qoy məktəbdə gedəcəm. Hə, yaxşı eləyəsən, ağsaqqal, apar qoy siniflərinə. Hə, yaxşı, sağ ol, əlinə verim sənin. Kimdir, gəlsin içəri? Ox, nə bomba müəllimin var, Hə, baba, cavan müəllim də təzə gəlin məktəbə. Ox, baban onun dalını dağıdacaq beycə. Nə tərbiyəsiz danışırsınız siz? Soxayım, hə. Çubuş, keç otur yerində bala. Öz də birinci partada otur. Baba, mən pis oxuyuram axı, mən lap arxada oturmalıyam. Pux yer buranın direktorda dedim, sən keç otur qabaqda, Sat dalını dağıdacam sən də. Elə sən də ölsən bu poxları mənim başıma açan. Siz sıxın çönə ağsaqqal, mən özüm uşağın yerini göstərəcəm. Ox, baban sağ qurban. Çubuş, mənim belə müəllimim olsa, sən onun dalını dağıdaram. Baba, elə ayağımın üstünə güzgü qoy, mən o tursiqinə baxıram həmişə. Ox, sən ölməzsən yerin olsam, onun promoy dınlağına baxaram, ay bala. Baba qurban, nə vaxt görüşək qadan alım? Nə vaxt görüşək qadan alım? Heç vaxt rədd ol. Az gedirəm, neysə. Bücət də olur. Olur bücət. Bir dənə